Bəzi gəlinlər. Sözüm sizlərədir. Bəli, sizlərədir bəziləri. Qaynatamam yatmaq, durmaq. Qaynatamam eşq macerası yaşamaq. Nə deməkdir? Mən eşitdim. Tüklərim bax belə dayandı. Qaynanada belə intiqam almaq olar. Qaynanana yola getmirsən, intiqam almağın çox yolları var. Amma, bu elə bir intiqamdır ki, buradan o tərəfə yoxdur. Sən qaynananla yola getmirsən, münaqişəli, mübahisəli bir həyat yaşayırsınız. Burada niyə görə hədəf qaynatanı seçmirsən? Qaynatanı hədəf mi seçmək olar? O sənin axı ərinin. Evladlarımın, ərvin atası da, evladlarımın da babasıdır. Bəzi gəlinlər, çox böyük səhv edirsiniz. Yenə də deyirəm, qaynanada belə intiqam almaq olmaz. Heç yaxşı intiqam deyil. İntiqam deyil, uzaqlaş, evdən çıx, get kirayə tut, yaşa. Amma, qaynatanan bir yerdə eşq macərası yaşamaq, onun sonuncu qəpiyini əlindən almaq qaynatanın və qaynanaya acıq vermək. Nə bilim, ay qaynana gör, səni necə yandırıram, sənin ərin və oğlun da mənimdir. Demək, məncə heç yaxşı deyil. Mən düşünürəm ki, o ağıllı, dünya görmüş gəlinlər mənim dediklərimlə, fikirlərimlə razılaşır və qaynanalar da razılaşır ki, gəlin belə intiqam almamalıdır qaynanasından. Axı ona gül kimi oğul bağışlayıb, ər kimi. Məndən bu qədər, Sara Səfradan. Gəlinlər, ağıllı olun. Ağıllı olun, qaynatanı hədəf seçməyin. O qaynata həm də sizin ata əvəzinizdir.